Sujetimize keçək. Xocalı faciəsində, o faciədən sağ çıxan bir insan, bir vətəndaşımız, özdə meyitlərin arasından sağ çıxan bir vətəndaşımızı tapmışıq, danışdırmışıq və onun ağırlı acılı da olsa Xocalı ilə bağlı təəssüratları, xatirələri var. Onları ekranlara gətirək. Hüseynova Məlahət Gəncəli qızı. Xocalıdan məcburi köçkün düşəndə 27 yaşı olub. 4 övladı ilə qanlı fevral gecəsində həyatla ölüm arasında oldu. Ermənilər 4 tərəfdən bizim Xocalıya hücum elədilər. Biz o qışın qış günü o qarqar çayında, o soyuqda, əyəq yalın başa çıxı uşaqlarımızla bərabər o qanlı meşiyə üz tutduq. Erməni silahlı birləşmələri müharibəni əliyalın sakinlərlə, bələşdə olan körpələrlə aparırdı. Qızım birin arxadan bağladım belimə, birini daldım qucağıma. Qız ölmüşdü onca, maral ölmüşdü. Maral elə bircə dəfən qışqırdı, ana dedi, vəssalam. Baxdım ki, arxadan dəyib güllə ona. Azınlaşmış düşmən həyatla ölüm arasında qalan ağır yaralılara nəinki rəhim etmədi. Hətta onları son nəfəslərində belə aldı. Güllə məni parçalayıb hiss eləmirəm, nə tər donmuşamsa. Azərbaycan dilini onlar çox yaxşı bilirdilər. Çağırır ki, kim sağdır, görürəm onu gözümlə. Kim ki səsini çıxardır, bax gözüm, baxa-baxa gülləyinə başından vururlar. Məlahət Hüseynova ağır, yaralı halda qətli yetirilən Xocalı sakinlərinin meyitləri arasında tapılır. Amma həyat yoldaşı kamil əsir düşür. 7 aylıq ağır işgəncələrdən sonra onu əsirlikdən azad etmək mümkün olur. Məlahət xanım deyir ki, həyat yoldaşı son nəfəsinə qədər Xocalının da bir gün mütləq azad olunacağına və ordumuzun ermənilərdən qisas alacağına inanırdı. Birdən deyirdim ki, yoldaşıma, nə zamana qədər bu 4 metr yerdə yaşayacaq? Deyirdi, sən nə danış, biz öz torpağımıza gedəcəyik, öz evimizə gedəcəyik, Xocalıya gedəcəyik. İndi onların bir arzusu var. Bizim qəhrəman oğullarımız o qısası aldı hamısını ermənilərdən. Şəhidlərimizə Allah rəhmət eləsin, Allah prezidentimizə can sağlığı versin. Bu dəfən doğma yurdumuza, ata-baba yurdumuza qayıdırıq. Xocalı üçün indən belə uzun qanlı gecə bir daha olmayacaq. Çünki güclü Azərbaycan ordusu bugün vətənin hər qarşına sahibdir. Xocalını Xocalılardan eşitmək. Yəqin ki, Xocalıda da, çünki işğaldan azad olunan ərazilərlə bağlı belə təkliflər gəlir ki, orada bir açıq səma altında muzeylər olsun, erməni vəhşiliyi, binaları necə dağıdıblar, nə həngamələr törədiblər onlarla bağlı. Ən böyük muzey elə Xocalıda yaradılmalıdır, deyə düşünürəm. Bəli, orada bir açıq muzeyə ehtiyac var.